Deməli, ay Mehmet, bura bizim Qara qayadır. Yəni qanlı qayada demək olar. Xocalının qırılan bir yeridir. Vaxtilə burada bizim dəstək iştirak eləyib. Bizim müdafiə şahinləri, Qarabağ müdafiə şahinləri iştirak eləyib. Deməli, burada çoxlu şəhidlər olub. Bütün şəhidlərimizə Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Hə, qalanlara da can sağlığı versin, qazilərimizə can sağlığı versin. Həyatdır da indi gəldik, yaşadıq 30 ili, 31 ili, 32 ili keçirdik. Bu gördüyünüz bu ərazidə, yəni Xocalının qətliamı olubdur. Bax, bu ərazilərdə, bax, deyək, orada Kətik meşəsinin altıdır. Bu tərəf Əskərənin altıdır. Xocalılar 3 istiqamətdən çıxıblar. Yuxarı Kətik meşəsinə üst tutublar. Aşağı Naxçıvanı yoluna və Qarqar aşağı üst tutublar. Və o dövrdə də biz onlara çox-çox köməkli eləmişik. Bizim də, yəni, şəhidlər vermişik, şəhidlərimiz olur. Cəmi Ağdam cəmatı hamısı burada olur. Burada, yəni, əli silah tutan, əlində silah olmayan, hər kəs istəyirdi, can atırdı ki, bax o, Mantar dağının o biri tərəfindən gördüyümüz yerdə, Mantar dağının o biri tərəfində adamlar durmuşdu, maşınlar durmuşdu ki, bu yaralıları, oradan çıxanların hamısını azad eləsinlər. Və müəyyən qədər də azad olanlar oldu, şəhidlər olan oldu. Xocalı qətliamı elə bir qətliamdır ki, bizim tarixdə erməni vuran ən böyük zərərdir, ən böyük qətliamdır. Elə bir qətliamdır ki, insanları parça eləmişdilər. Bunu hər kəs bilir, biz də həmçinin bilirik. Bu günləri sağ olsun ATV-nin verilişi, ATV tərəfindən gəlib bizi burada, yəni çəkirlər köhnə, o zaman ki, qətliamın danışıqlarını demək istəyirik. Biz indi artıq Qaraqayanın tam zirvəsinə qalxdıq. Bura Qaraqayanın tam zirvəsidir. Bax, bunları da bizim 20-ci ildə bizim əskərlər, yəni Erməniyə tərəf, 20-ci ildə biz buranı azad eləyəndə Erməniyə tərəf qurulmuş səddərdir. Erməni səddəri o devirdə o biri tərəfə, yönü o tərəfə duran səddərdir. Bax, demək olar ki, bu da o uzaqda görükən kətlər Ağdamın kətləridir. Ora Mantar dağıdır. Burada Xoramış görükür. Xoramırtı. Bax, baxın. Xoramırtın üst tərəfində kilsə var, o Alban kilsəsi deyilən yer. Alban kilsəsi çox uzaqdır məsafə. Ona görə də görəmir. Yəni, bəlkə də görürkən dəqiq bir yerdə baxılsa. Yəni, bu məşhur Qara Qayla, qaya deyilən bir yerdir. Çox məşhur bir yerdir. Bunu hamımız bilirik. Yəni, mətbuatdan filandan bilməyənlərində mətbuatlardan bilinir. Bax, bu döşlərdə ermənilər nar bağları salıblar. Çox böyük bağlar salıblar. Asidə işləyiblər. Demək olar ki, azad işləyiblər. Bizim torpaqda hər cürə pullar qazanıb özləri yeyiblər. Yəni ki, Allah Tala da burnundan gətirdi. Bunları burnundan gətirdi. Artıq biz öz torpağımızın yəni sahibiyik. Öz torpağımızın sahibiyik. Çox yuxarılara da gedənlər, Şuşa da buradan günəş qoymur görürüm, amma Şuşa da görükə bilir. Hə. Yəni, dediyim bu qədərdir. Çox sağ olsun, biz təşəkkür edirik cənab prezidentə. Bu işləri, bu tarixdə görünməyən bir işləri, Şahsmalidən Xatayıdan sonra ikinci bir bütöv Azərbaycan demək olar ki, yaratdı. Çox sağ olsun. Təşəkkürlər edirik. Çox sağ olun. Baxacağım ki, o
kapattıysam bakıyorum.